Bəzilər də deyir, Allah bilirdi mən cəhənnəmə gedəcəm, niyə yaraddı mənə? Cəhənnəmə sən özün güclə gedirsən, Allah səni göndərmir ki cəhənnəmə. Dünyanın maddi ləzzətlərinin dibinə düşsə o adam, gəlib desin ki, kək sən olmayaydın, bu ləzzətləri görməyaydın. Olmayaydın da, gəlməyaydın dünyaya. Adamın gözünü çıxardır, necə yəni olmayaydın? Səmimi də öyrə, səmimi demir ki, aşağı, Allah bilir cəhənnəmə cəhənnəmə. Hamı olmağı istəyir, var olmağı hamı istəyir. Səmimi demir. Eşişlətin içində ona deyilən ki, kək sən olmayaydın, ləzzətləri də dadmıyor. Nə deyər, adam gözünü çıxardır, necə olmayaydın? Olmağı istəyir axı, var olmağı sevir. Hamı var olmağı sevir. Qərəz üzündəndir ki, Allah bilirsə mən cəhənnəmə gedəcəm, niyə mən yaratdım? Amma yaranmağı hamıdan çox istəyir. Hədisdə var, heç bir savadın olmasa belə aç Quranı ayələrə baxdı. Heç bir savadın yoxdur, Quran oxuya bilmirəm. Cavanlar haqq diyor, cavanlar zəhmət çəksin, Quran öyrənsin. Qeyd olunur, aç Quranı ayələrə bax. Həm gözünü tapar, həm sağ qazanırsan. Xülasə çalış bütün vasitələrdə görsənəsən. Təsəbbit li qədəməsi gidin necə məlum sən və əshab olmasın. Sabit elə mənim ayaqlarım İmam Hüseyn bu onun sahabələri ilə bilir. Bu sahabələrin bir sıra xüsusiyyətləri var idi ki, ona görə imam öyrədir bizə, onlarla bir ola, onlarla bir ola, bu dövrdə də imam var, onlar kimi ol ki, kömək eləyəsən o imama. Onlarla bir ol, yəni onlar kimi ol. Həkim Ahmet Hüseyin döyür, sonra onun darıca başqa imam gələcək, onun darıca başqa imam gələcək, o sahabələrdən o imama da lazımdır. O cür sahabələrdən indiki imama da lazımdır. Ona görə deyilsən və səbbirli qədəməsin ki, indəkə Məhəl Hüseyin və əshab-ı Hüseyin. Mənim ayaqlarımı əshab-ı Hüseyinlə sabit edək. Allah-ı amin. Niyə əshab-ı Hüseyinlə? Çünki o Hüseyinin ofşarları var. Zeyn-i Mahmudin var, Muhammed Bakir var, Cəfər Sadiq var, Hüseyin Kazım var, Əli İbn-i Musər Rıza var, İmam Cəbad var, İmam Hadi var, İmam Həsən Əskəri var, İmam Mehdi Sahibə Zəman var. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bu İmam Hüseyin'in şəriklərini saydıq. Bu imamlara da o əshabdan lazımdır. O əshabdan lazımdır, ay baba. Bunların xüsusiyyətlərini bir neçə